İtkin düşdüyü bildirilən Azərbaycanlı əskərlərdən daha birinin saxlanılması görüntüsünü ermənilər özləri yaydı. Artıq hamı təfərrüatı bilir. Aprelin 10-undan 11-inə keçən gecə duman səbəbindən azdığı bildirilən Azərbaycanlı əskərlərdən biri Zəngəzurun Bununis kəndində bir evin qapısını döyərkən saxlanılmışdı. Sonra əfsanələr uyduruldu. Əskərin paltarını dəyişməsi, kənd mərkəzində ermənilərlə kart oynaması və s. Digər Azərbaycanlı əskərin qaçmasından sonra Ermənistanda panika başladı. Bir-birini öldürəndə, İrəvanda maşın adam vuranda da, qaçan Azərbaycanlı əskərin bunu edə biləcəyi haqda ağla gəlməz yalanlar səsləndirməyə başladılar. Mis Malibdində qarovulçunun öldürülməsi cinayətini də Azərbaycanlı əskərin üstünə atmaq üçün hər şey edirlər. Halbuki, silahsız Azərbaycanlıların yalnız duman səbəbindən azaraq Ermənistana keçdiklərini və geri qayda bilmədiklərini Ermənistan Müdafiə Nazirliyinin özü də yaxşı bilirdi və buna etiraf da etdilər. Əks halda niyə erməni evinin qapısını döyməli, ac olduğunu bildirməliydi. Bugün saxlanılan Azərbaycanlı əskərin hərbi və mülki paltarlılar tərəfindən qolu bağlı halda dəhşətli şəkildə döyülməsi, vint açanla işgəncə verilməsi nə deməkdir? Erməni əskər yaralanır, Azərbaycanlılar ona tibbi yardım göstərir. Erməni əskər azır, qısa müddətdə sağ salim, burnu belə qanamadan, təntənəli surətdə geri veririk. Geri qaytarılanlar mediaya açıqlama verib, xoş qarşılandıqlarını, yedirilib içirildiklərini özləri etiraf edirlər. Erməni sakin azır, əskərlərimiz eyni davranış göstərir, yol azuqəsi verir, cibinə siqaret belə basırlar. Bu da azaraq Ermənistana keçən Azərbaycanlının halı. Köməksiz, qolu bağlı, yerə uzadılmış insanı bu cür vəhşicəsinə döymək, ona işgəncə vermək bu millətin naqiz xislətindədir. Və bunun videosunu fəxarətlə yayırlar, humanizmə tüpürərək, beynəlxalq qınaqları vecinə almadan. Çünki dünya ermənilərin necə alçaq olduğunu Puşkindən üzü bəri çox yaxşı bilir. Ancaq məhz o, onların bu alçaq, murdar, satqın, oğru, yalancı, qatil, qan içən, yaramaz, insanlıqdan kənar, xəyanətkar sifətindən istifadə edir. Ona görə də bu ləyaqətsizlərə bu videoya görə irad bildirən də olmayacaq. Bu, Xocalıda qız uşağını işgəncə verə-verə öldürdüyünü fəxarətlə bildirən Zori Balayanın həmvətənləridir. Bu, silahsız Azərbaycan canlıları qətlə yetirməkdən qürur duyan Sərkisyanın xalqıdır. Bu, Nijdə kimi faşisti qəhrəmana çevirib heykəlini hər yerə dikən xalqdır. Bu, onlarla terror təşkilatı yaradıb. Dinç Azərbaycanlılara qarşı terror hücumu həyata keçirən millətdir. Yalnız təpələrinə yumruq dəyəndə yumşalan. Silahsız və köməksiz Azərbaycanlını görəndə yırtıcıya dönən, ləyaqətdən, insanlıqdan, bəşəri dəyərlərdən məhrum miskin xalqla qonşu olmaqdan dəhşətli heç nə ola bilməz. Bu, xalq adlana bilməyəcək məxluqlarla sərhədi 6 metr hündürlükdə betonla hürməkdən başqa çarə yoxdur. Mən ölü, siz diri. Heç vaxt ermənilərlə barışmayın. Onlarla bir süfrədə oturmayın. Bu xalqın istənilən fərdinə dünyanın harasında rast gələrsəniz, uzaqlaşın, övladlarınızı da bu cür tərbiyə edin. Bizi pis tərbiyə etdilər. Ermənilər torpaqlarımızı hektar-hektar mənimsəyəndə, Xankəndidə dustaq azərbaycanlıları konvoy maşınından düşürüb, şəhərin ortasında diri-diri parçalayanda, əleyhimizə təşkilatlananda bizə qardaş olub hayastan oxutdular. Allahından döndün, kirvəndən də dönürsən kimi dinsiz, imansız məsələ erməniyə sədaqət aşıladılar. Nəticəsini bilirsiniz, hansını sayacağımı bilmirəm. Siz belə olmayın və heç vaxt ermənilərin etdiklərini unutmayın. Edə biləcəklərini ağlınızdan çıxarmayın. Bunlar yaltaq dilləri ilə qəlbinizə girib sizi məhv edərlər. 100 illərdir bu məxluqlar bununla məşğul olub. 100 illər keçsə də düzəlməyəcəklər. Eyni əməllərini davam edəcəklər.